Hər vaxtınız xeyir. Qonağımız Azərbaycan Respublikası Prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin, yəni ASAN xidmətin sədri Ülvi Mehdiyevdir. Ülvi müəllim, salam. Salam, xoş gördünüz. Bayramınız mübarək. Sizinlə də. Şəhid və qazi ailələrinin bayramının mübarək olması həm də ASAN-dan, yəni Yaşatdan asılıdır. Necədir bu sahədə vəziyyət? Yaşat fondu, doğru qeyd etdiyiniz kimi, əsas məqsəd şəhidlərimizin ailə üzvlərinə və yaralılarımıza, qazilərimizə dövlətdən kənar əlavə dəstək göstərilməsi məqsədilə yaradılıbdır. Və bu məqsədə uyğun olaraq da Yaşat Fondu çalışır ki, bu fəaliyyəti müddətində şəhidlərimizin ailə üzvlərinə, qazilərimizə 4 istiqamət üzrə yardımcı olsun. Əsasən, tibbi xidmətin maliyyələşdirilməsi, təşkili, borc kredit ödənişləri, məişət şəraitinin yaxşılaşdırılması, təhsil haqlarının ödənməsi bu istiqamətlərdə dəstək olsun. Artıq 3-cü aydır fəaliyyətdədir Yaşat Fondu. Bu müddət ərzində həm bilirsiniz ki, dövlətimizin bu kateqoriyada olan şəxslərə ciddi sosial paketi var, o uğurla icra edilir, davam etdirilir. Eyni zamanda vətəndaş cəmiyyətinin institutları, özəl sektor, sıravi vətəndaşlarımız, bu qəbildən olan insanlarımıza, əzizlərimizə öz dəstəyini göstərmək üçün Yaşat bir mərkəzləşdirilmiş platforma rolunu oynayır. Və bu 3 ay müddətdə Yaşat Fondunun əməkdaşları, könüllülər, yəni ASAN xidmətinin komandası bütün şəhidlərimizin ailələrini ziyarət etdi. İlk növbədə problemlərini qeydiyyata aldıq, baxdıq nədir, yaralılarımızın qeydiyyatını apardıq və bu günə 5022 şəxs Yaşat Fondu tərəfindən öhdəliyə götürülüb. Bu deməkdir ki, 5022 şəhid ailəsi üzvü və qazimizin sadaladığı müxtəlif istiqamətlər üzrə problemlərin həllinə Yaşat Fondu dəstəkçi olur, dəstək olur. Burada bir incə məqam da var. Bilirsiniz, Cənab Prezidentin fərmanı ilə yaradılıbdır bu fond və burada birbaşa göstərilibdir şəhid ailəsi üzvü statusu və müharibə əlili statusu olan şəxslərə Yaşat Fondu yardım edə bilər. Bu bir status deyilsə, bu bir hüquqi bir prosesdir. 5-6 ay çəkə bilən bir prosesdir, yəni normal olaraq. Və biz bu fondun da idarə edilməsi, fondun təşkilində ASAN xidmətə tapşırıldı və biz düşündük ki, bu böyük ehtimatdır, böyük əlbəttə məsuliyyətli və şərəfli bir vəzifədir. Və biz əgər gözləsək ki, onlar status aldıqdan sonra Yaşata müraciət etsinlər, bu demək ki, bu 5000 nəfərin problemini hələ biz gözləməliyik ki, onlar ailə üzvü status alsınlar və yaxud da müharibə əlili status alsınlar, sonra biz onların müraciətinə baxaq. Bunu gözləmədik və yəni bu status almasa belə biz onlara artıq yardımlar göstərməyə başladıq. Deməli, qeyd elədiniz, artıq 5000-dən artıq ailəyə yardım olunur. Fondun vəsaitlə bağlı vəziyyəti necədir? 30 milyon manata yaxın vəsait vətəndaşlar tərəfindən iadə edilibdir. Onların demək olar ki, yarısı artıq xərclənib. Bir 14 milyona yaxın. Bizə belə istəsəniz sayt vasitəsilə göstərə bilərik. Yəni, fürsətdən istifadə edib izləyicilərimizi də bildirmək istəyirik. Yaşat Fondunun saytı fəaliyyətdədir. Hansı ki, burada insanlarımız həm iadə edə bilir, həm müraciət edə bilir problemi ilə bağlı. Portaldan istifadə edə bilməyənlər 81 10 nömrəsinə bizim çağrı mərkəzidir. Sırf bu şəxslər üçün onlar zəng edib problemini deyə bilər və ən əsası bu fondda hesabatlıq təmin olunur. İstənilən vətəndaşımız iadə edən, etməyən vəsaitin hara, necə xərcləndiyini izləyə bilər. Görürsünüz, 30 milyon 456 min toplanan vəsait var. Onlardan 14,7 milyonu xərclənən vəsaitdir və 15,7 qalıqdır və bu da hal-hazırda prosesdədir. Və əgər xərclənən vəsaitin üzərinə biz geçsək, görəcəyik hesabatlıq gəlir. 2775 şəhid ailəsinin 13822 ailə üzvü ilə görüş keçirmişik hər biri ilə. Ata ilə, ana ilə, həyat yoldaşı ilə, uşaqları ilə və digər ailə üzvləri ilə. Onların problemlərini deməli, təhlil edilibdir və 5022 öhdəliyə götürmüş şəxslərimizin sayıdır. Və burada görürsünüz, xərclənmiş vəsaitə baxsaq, görərik ki, onlardan 3182-si üçün artıq ödəniş reallaşdırılıb və bu ödənişin məbləği 14.744.213.36 qəpikdir. Kifayət qədər ciddi rəqəmdir. Və bəli, və bu kimə xərclənibdir? Adlı siyahı üzrə biz həmin o 3182 ödənişin hər birinin adlı siyahısını görə bilirik.
şəhidimizin adıdır, ailə özvüdür, yaşatdan nə qədər vəsait xərclənib, nə vaxt bu ödəniş onun üçün edilibdir, hansı məqsədlə edilibdir, məsələn, görürsünüz, evin təmiri üçün edilib, 15 min manat, yanvarın 6-sı edilib, yüklərin bölməsi, ödənişi təsdiqin sənəd və videoda isə hər bir vətəndaş görə bilər ki, bu ödənişin ona çatması barədə sənədlərlə tanış ola bilər, indi videonu izləyə bilər, hansı ki, istəsəniz göstərə bilərik bunu. Çox maraqlıdır, tam şəffafdır. Kim istəyirsə, hər birini çox izləyə rahat, bilər. Bəli, bunları izləyə bilər. Fonda yanaşan vətəndaşlarımız adından şəhidimizə olan borcumuzun bir qismini ödəmək üçün 15 min manatı qəbul etmənizi sizdən xahiş edirik. Buyurun. Bu formada akt imzalanır, videosu çəkilir və vətəndaşımızın da razılığını aldıqdan sonra o video yerləşdirilir. Və beləliklə, yəni hər bir ödənişi, burada o gördüyünüz 3182 ödənişin hər birinin, eyni zamanda digər xərclərimiz var, burada onu göstərə bilirəm, hər birinin sənədini nə qədər məbləğ köçürülübdür, sənədli şəkildə hər bir Azərbaycan vətəndaşı, istər iyanə edənlər, istər iyanə etməyənlər, yoxlaya bilər, təhlil apara bilər, hesablaya bilər. Düşünürük ki, bizim fond, asan xidmət olaraq Yaşant Fondunun işinin təşkilində əsas prinsipimiz şəffaflıqdır birinci növbədə ki, bu vasitəyə biz şəffaflığın təmin etmiş oluruq. İkinci isə səmərəli idarə etmədir, fondun vəsaitinin səmərəli idarə edilməsi. Mən indi sizə bu cari problemin həlli ilə bağlı dedim, 5000 nəfərin cari. Yəni, sağlamlıqla bağlı əməliyyat olunubdur, onların vəsaiti ödənilib ki, kimsə təhsil haqqısı ödənilibdir, kimsə məişət şəraitinin yaxşılaşdırılması, maddi yardım, evinin təmiri və s. Amma bu fondun bir cari işidir və biz amma düşünürük ki, bir də bir strateji bir planımız olmalıdır, proqramımız olmalıdır. Şəhidlərimizin övladları üçün, qazilərimiz üçün xüsusi təhsil proqramlarının icrası, onların ölkə xaricində təhsilinin təmin edilməsi, ölkə xaricində tibbi problemlərin həll edilməsi, həm ölkə daxili, həm ölkə xarici, yəni kompleks olaraq problemlərin həll edilməsi istiqamətində işlə təmin olması ilə bağlı bir proqramlar. İndi bu sahədə də işləyirik və fond olaraq yaxın zamanlarda biz artıq onu da başlayacaq. Səmərəli idarə etmə dedikdə nəyi nəzərdə tuturuq? Misal olaraq, insanlarımızın bir çox kredit borc öhdəlikləri var, təşkilatlara, şirkətlərə. İlk növbədə o şirkətlərə biz fondlara müraciət edirdik ki, filan şəhidin və ya onun atasının, anasının sizə kredit borcu var. Əgər siz bunu özünüz bağlayırsınızsa, biz bu yaşat fondunda onu qeyd edirik tərəfdaş kimi. Olmursa biz ödürük və bu minvalla 100 min manatlardan çox vəsaiti qənaət etmiş olduq. Bundan başqa bilirsiniz, İsraildən bir qrup həkim gəldi. Bu vətən müharibəsində gözündən xəsarət almış 150-yə yaxın qazimizi müayinə etdilər. Onlardan 54 nəfərə protez qoyuldu, 30-dan çox əməliyyat edildi, digərlərdə müayinə və müalicə prosedurları yazıldı. Toplamda bu əməliyyatların, bu protezlərin qoyulması, əgər bunu həmin həkimlərə, onlar xüsusi dünyada ən güclü peşəkar hərbi göz həkimləri idi, hərbi göz həkimləri. Etsəydik, 1 milyon manatlıq bir vəsait xərcləmiş olacaqdı. Amma biz bir danışıqlar apararaq, Yaşat Fondunun Himayətçilər Şurası var, onların üzvləri var, xaricdə yaşayan onların vasitəsilə və digər kanallarla biz nə etdik? Onu humanitar bir aksiya kimi etdik və sağ olsunlar İsrail tərəfdən onlar bütün əməliyyat xərclərini ödənişsiz etdilər. Biz yalnız istifadə olmuş avadanlıqların ödənişini etdik və burada qalmalarını və gediş-gəlişini təmin etdik. 1 milyon manatlıq bir əməliyyatı biz 190 min manata bu 150 qazimizin göz problemini həll etmiş olduq. Himayəçilik Şurasından danışdınız. Necə işləyirlər? Himayəçilik Şurasının üzvləri Cənab Prezidentin sərəncamı ilə müəyyən edilibdir. 11 nəfərlik bir heyətdir. Bu heyətin hər bir üzvü ictimaiyyətdə, cəmiyyətimizdə tanınmış deməli, şəxslərdir. Və onların hər birinin həqiqətən də fondun fəaliyyətinə xüsusi töhfəsi var. Biz artıq dəfələrlə görüşləri keçirmişik, bilirsiniz, fondun əsas fəaliyyəti ilə bağlı, əsas strateji məqamları ilə bağlı qərarları şuranın iclasında veririk. Ona görə də mütəmadi biz görüşlər keçiririk və hər biri Yaşat Fondunun həm insanların bu fonddan yararlanmasına, həm bu fondun o insanlara gedib çatmasına çox böyük əməkləri, töhfələri var. Biz qarşılıqlı dünya azərbaycanlılarının iştirakı necə? Qani edirmi?
Dünya Azərbaycanlılarının fonda əlaqələri məsələsində biz Diasporla İş Komitəsində çox sıx əməkdaşlıq edirik. Onların təşkil etdiyi Dünya Azərbaycan Forumunda biz iştirak etdik, yaşatla bağlı öz təqdimatımızı etdik və diaspor fəallarının bir çoxu iştirak edir. Burada həm müəyyən obyektiv deməli, çətinliklər də var. Bu yaşadıkları ölkənin vergi qanunvericiliyi ilə bağlıdır. Onlar iyanə edərkən müəyyən hüquqi prosedurlar keçilməlidir və s. Bu cür çətinlik var ümumilikdə. Amma biz indi Diaspor Komitəsi ilə qarşılıqlı əlaqədə bu məsələlərin həlli istiqamətində çalışırıq. Ülvi müəllim, Yaşad Fondu Vətən Müharibəsindən sonra dünyaya gələn şəhid övladları üçün yeni layihəyə başlayıb. Bu barədə danışmağınızı istərdim. Bəli, sentyabrın 27-sindən sonra dünyaya gələn hər bir Vətən Müharibəsi şəhidimizin övladı üçün Yaşad xüsusi olaraq həmin övlad üçün bankda 5000 manatlıq hesab açır və 16 yaşa dək o hesab toxunulmazdır. Yəni 16 yaşa dək o 5000 manatın üstündə müəyyən faizlər bilirsiniz, gələcək artacaq. Yalnız müəyyən məsələlərdə, vacib məsələlərdə valideyn o hesabı daha tez istifadə edə bilər. Qalan məsələlərdə 16 yaşında şəxs özü, övlad özü o vəsaitdən istifadə edə biləcək və elə ən çox hesablamalarla da baxsaq, bu 16 ildə elə bir vəsait yaranacaq ki, ən azı övladımız təhsil haqqını özü ödəyə biləcək onunla. Hansısa ilkin bir işə başlaya biləcək. Yəni bir baza, maliyyə bazası formalaşdırmış oluruq. Eyni zamanda övladının anasına 1000 manatlıq ilkin yəni xərclərin ödənməsi üçün də vəsait verilir. Ümumiyyətlə, şəhid övladlarla bağlı proqramlarımız çoxdur. Bizim indi Türkiyədə səfərimiz oldu, bilirsiniz. Türkiyədə əsrlərə dayanan bir vakf mədəniyyəti, vakf kültürü deyilən bir şey formalaşıbdır. Çünki onlarda fondlar, vakflar Osmanlı dövründən fəaliyyətdədirlər. Və onların bizim Yaşad fondu ilə eynilik təşkil edən 4 fondları var Türk Silahlı Qüvvələrinin tabeliyində. Bu ələlə vəqfidir, eğitim təhsil vəqfidir, dayanışma vəqfidir və ən böyüyü Məhmədçik vəqfi. Və bizim hər biri ilə orada görüşlərimiz oldu, hər bir fond rəhbəri ilə və çox qürur vericidir ki, o fondların rəhbərləri Türkiyə Silahlı Qüvvələrinin istifadə olan generallarıdır, təqaüddə olan şəxsi həyata hərbiçilərdən ibarətdir istifadə olan və Azərbaycana çox böyük sevgiləri var. Bir hissəsi hətta Azərbaycana xidmət edib 90-cı illərin əvvəllərində Ulu Öndərin dəvəti ilə gəlmiş hərbi ekspertlər olublar və onlar çox böyük həvəslə Yaşad fondu ilə əlaqələrdə olub şəhid övladlarımızın təhsil, səhiyyə, bir sıra problemin həllində qarşılıqlı əməkdaşlıqla bağlı razılığa gəlmişik. Onlarla görüşümüzün ilkin nəticəsini artıq dünən biz gördük. 10 nəfər şəhid övladı, 17-20 yaş aralığında şəhid övladları. Bilirsiniz, 18 mart şəhidlər günüdür Türkiyədə, Çanaqqala şəhidlərinin günüdür. Və böyük bir tədbir, orada konferanslar və digər tədbirlər təşkil edəcəklər. Oradan Türkiyədən, digər türk dilli ölkələrdən, o cümlədən Azərbaycandan Yaşad Fondunun xətti ilə 10 şəhid övladımızı ora yolladıq o tədbirdə iştirakən. Bu nə verir? Bu, oradakı şəhid övladlarla bizim qarşılıqlı kommunikasiyanın yaranmasına imkan yaradır. Uşaqlarımızın dünya görünüşünün artmasına şərait yaradır. Eğitim vakfı var orada. Onlarla bizim əməkdaşlığımız onun üzərində olacaq ki, buradan Türkiyəyə göndərilən tələbələri göndərək ora şəhid övladlarımızı və yaxud orada oxuyanlar üçün xüsusi burs deyirlər. Burs və yataqxana xərclərinin qarşılanması, bu cür deməli, məsələləri həll edəcəyik. Yəni, müxtəlifdir. Ələlə vəqfi ilə bizim tibbi sayədə böyük deməli, əməkdaşlığımız olacaq ki, biz orada konkret olaraq müəyyən xəstəxanalar, klinikalar sırf Yaşad üçün belə deyək, çalışacaq, işləyəcək, oradan gələn pasiyentləri qəbul edəcək. Məhmətçi vəqfinin əhatə dairəsi genişdir, müxtəlif istiqamətlər üzrə qarşılıqlı səfərlərin, yəni qazilərimizin, şəhid ailə üzvlərinin səfərlərinin təşkili, onların yəni təhsil və s. xərclərinin qarşılanması. Yəni bu istiqamətdə çox çeşidli əlaqələrimiz olacaqdır. Yəni də vətəndaşlarımız bunu bilməlidir. Yaşad fondunun əməliyyat xərcləri, yəni Yaşad fondu üçün işləyən əməkdaşlar, onun Türkiyə, xaricə və yaxud da digər yerə ezamələr falan, bunların Yaşad fondunun vəsaitinə heç bir aidiyyatı yoxdur.
bütün bu xərcləmələr artıq Dövlət Agentliyinin saxlanma xərcləri vəsaiti hesabına həyata keçirilir. Yəni yaşat fonduna daxil olan hər bir iyanənin yalnız bir təyinatı var. Şəhid ailəsi üzvünün və ya qazimizin problemini həll etmək. Yaşat fondu eyni zamanda bəzi ağır yaralı olan qazilərimizi müalicə üçün Türkiyəyə göndərdi. Hazırda həmin qazilərimizin vəziyyəti necədir və ümumiyyətlə Türkiyədə neçə qazi müalicə olunur? İlkin olaraq 24 qazimizi, ağır yaralı qazimizi Türkiyəyə göndərdik. Onlar İstanbulda, Bursa'da, Ankara'da və digər şəhərlərdə reabilitasiya və digər müalicə prosedurlarını keçirlər. Onların 4-ü artıq müalicəsi tam bitdi, yaxşı, sağlam bir şəkildə geri qayıtdılar. 20 nəfər hal-hazırda oradadır və biz səfərimiz çərçivəsində onlara da ziyarət etdik hər birini. Orada bir qazimiz Mustafayev soyadlı, o hal-hazırda reanimasiyadadır, onu görə bilmədik. Amma digər qazilərimiz hər birini ziyarət etdik. Çox uğurlu əməliyyat olunublar, indi hal-hazırda reabilitasiya dövründə keçirlər hər biri. Yaşat fondu olaraq olan hər birinin nəzarətdədir, daimi əlaqədəyik. Və Türkiyədən bir həkim heyəti biz dəvət etdik. Onlar bugün Azərbaycanda tibb müəssisələrində müalicə alan bütün qazilərimizi müayinə etdilər. Haradasa 200-ə yaxın qazimizi müayinə etdilər və onların içindən və onu da deyim ki, azərbaycanlı yerli həkimlərimizin bugünə qədər gördüyü işləri də yüksək qiymətləndirdilər. Yəni, əməliyyatın düzgün aparılması, müalicə prosedurunun. Onların bir qismini müalicə prosedurunu əlavə etdilər, bir qismini yerində burada baxış keçirdilər, müəyyən yardım etdilər. Və haradasa bir 50 nəfərə yaxın bir siyahı da formalaşdı ki, hansı ki bu 50 nəfər də növbəti deməli, dəfə Türkiyəyə göndərəcəyik, orada müalicəsini davam etdirsin. Yəni bu proses davam edəcək? Bu proses davamlıdır. Ağır yaralarımız, müəyyən səbəblərdən Azərbaycanda tibbi müdaxilənin imkan olmadığı hallarda biz onları Türkiyəyə aparacaq və hal-hazırda bir, dediyim kimi, 24 nəfər getmişdi, bir 50 nəfərə yaxın da biz göndərəcəyik onları orada müalicəyə. Azərbaycan ərazi bütövlüyünü artıq təmin edib, işğaldan azad olunmuş ərazilərdə böyük ehtimal ki, yeni asan xidmətlər də açılacaq. Bu sahədə planlarınızı bilmək istərdik ki, ilk əvvəl harada açılması nəzərdə tutulur, ümumiyyətlə neçə bölgədə açılacaq? Asan xidmət hal-hazırda 20 regionda bilirsiniz xidmətdədir, fəaliyyətdədir. İşğal olunmuş ərazilərimizlə bağlı isə bilirsiniz, Cənab Prezidentin tapşırığı ilə xüsusi komissiya yaranıbdır, qərargah yaradılıbdır və o qərargahda ümumiyyətlə işğaldan azad edilmiş ərazilərimizin infrastruktur inkişafının, infrastrukturunun qurulmasını bilirsiniz, orada hər şey sıfırdan başlanmalıdır. Erməni vandalizmi biz izlədik, gördük, Cənab Prezidentin ora olan səfərlərində də gördük, media turlarında da gördük. Orada hər şey sıfırdan başlandığına görə bu ümumi infrastrukturun qurulması üçün bir qərargah işləyir və yekunda hansı regionda nə olmalıdır, xardasın olmalıdır, olmalıdır deyil, bu qərar veriləcək və ona görə də biz oradan yola çıxacaq. Yəni, proses hökumət səviyyəsində gedir. Son bir ildə bütün dünyada olduğu kimi Azərbaycanda da pandemiya artıq həyatımızın bir hissəsinə çevrilib. Pandemiya şəraitində asan xidmətin fəaliyyətini necə tənzimlədiniz və bu pandemiya şəraiti asan xidmətin fəaliyyətini necə təsir etdi? Bəli, pandemiya bütün sahələrdə olduğu kimi bu sektor, dövlət xidmətləri sektorunda da ciddi təsir etdi. Bilirsiniz, asan xidmət normal vaxtlarda gün ərzində 30 mindən yuxarı vətəndaş bir gün ərzində, hər bir gün ərzində asanlar vətəndaş qəbul edirdi. Yəni, pandemiyanın yayılma riski olan yerlərdən biri də asan xidmət mərkəzləri olubdur. Bunu nəzərə alaraq və operativ qərargahın qərarlarına uyğun olaraq müəyyən önləyici tədbirlər aldıq. Bu 20-ci il ərzində asan xidmətdə vətəndaşların qəbulu prosesi sayı məhdudlaşdırıldı. Adi vaxtı 30 min nəfər idisə, bu 15 minə qədər, yarıya qədər azaldıldı məlum səbəblərdən və hər bir şəxs qabaqçadan növbə götürməklə asana yaxınlaşa bilirdi, xidmət ala bilirdi. Bu da bizə imkan verirdi ki, orada növbəlik yaranmasın, insanlar bir-birilə təmasda olmasın, sıx təmasda
bir nəfər xidmətini alırdı, gedəndən sonra digər ala bilirdi. Və deməli, dezinfeksiya işləri, gigiyenik tədbirlər, bütün bunlar görüldü və 20-ci ildə çox yaxşı bir nəticədir ki, asan xidmət pandemiya ocağına çevrilmədi. İstər əməkdaşlarımız arasında, istər bura gələn vətəndaşlar arasında bir pandemiya ocağı, bir yayılma ocağı yaranmadı burada ciddi tədbirlər nəticəsində. Ümumilikdə 5,740 mindən çox daha doğrusu vətəndaş müraciətini biz qəbul etdik 20-ci ildə və vətəndaşların ümumi şikayətləri isə 0,5% oldu. Hı. Yəni 99,5% vətəndaşlıq məmnunluğunu əldə edə bildik. Baxmayaraq ki, görülmüş bu sərt tədbirlər, aidi vaxtda siz çox rahat asana gəlib, xidmət Hı. alıb gedə bilirdinizsə, özünüzün proqramlaşdırdığı vaxtda, pandemiya dövrü biraz başqa cür oldu. Hı. Asanın müəyyən etdiyi vaxtda siz gəlməli olurdunuz, yəni elektron növbə və s. vasitəsilə. Bu da ola bilərdi müəyyən narahatçılıq yaratsın, amma yenə də ümumi kontekstdə il ərzində vətəndaş məmnunluq səviyyəsi 99,5% oldu. Bu da çox yaxşı göstəricidir. 2020-ci ildən danışdınız. 2020-ci ildə ASAN-ın fəaliyyətini necə qiymətləndirsiniz? Sizə qanətdir mi tam? 2020-ci il bütün bu sərt şərtlərə, pandemiyanın yaratdığı şəraitə, problemlərə baxmayaraq çox yaxşı qiymətləndiririk ümumilikdə. Əslində bizim fəaliyyətimizi insanlar, vətəndaşlar, xidmət alanlar qiymətləndirir. Və biz onların hər birindən apardığımız sorğularımız, vətəndaşlıq məmnuniyyətlə bağlı sorğularımız onu göstərir ki, vətəndaşlarımız bu ildə, 20-ci ildə də asan xidmətin ümumi fəaliyyətindən razı qalıblar. Və ona görə də ümumilikdə qənaət bəxş hesab etmək olar. Bu il 20-ci ildə həm də bizim yeni asanlarımız fəaliyyətə başladı, Cənab Prezidentin iştirakı ilə açılışı oldu. Bunlar Balakən, Kürdəmir, Tovuzda, Ağcabədidə yeni açılışlarımız oldu. Yeni asanlar yarandı və indi 21-ci il üçündə daha 7 asan xidmətin açılışı nəzərdə tutulur. Hal-hazırda onların tikinti prosesi gedir. Onlar hansı ərazilərdə olacaq? Onların ikisi Bakı şəhərində olacaqdır. Birisi Bakıda 5 mərkəz var. Əhali sayının sıxlığına görə burada müəyyən növbə məsələlə problemləri olurdu deyə Cənab Prezidentin tapşırığında daha 2 yeni asan mərkəzi açılacaqdır. Sumqayıtda 1 mərkəz var, yenisi olacaqdır. Orada da əhali sayına görə ikinci mərkəzə ehtiyac var idi. Gəncədə əlavə bir mərkəz olacaq. Bundan əlavə isə Salyan və Lənkəran şəhərlərində yeni asan xidmət mərkəzlərimiz fəaliyyətə başlayacaq. Ümumilikdə artıq 27 mərkəz olacaqdır. Bunlardan əlavə 2 asan kommunal mərkəzi var, bilirsiniz. Orada kommunal xidmətlər Bəli. Göstərilir Bakı şəhərində və biri də yenə əlavə olunur. Yəni, bir asan kommunal mərkəzi, 7 asan xidmət mərkəzi ümumilikdə. 8 mərkəz bu il fəaliyyətə başlayacaqdır. Bilməlim, beynəlxalq əlaqələriniz necədir? Yəni, xarici ölkələr asan xidmətin təcrübəsini öyrənməyə həvəslidirlər mi? Beynəlxalq əlaqələrdə çox ciddi uğurlarımız var idi, xüsusilə 19-cu ildə. Bilirsiniz, ASAN Beynəlxalq Asosiasiyası yaradıldı. Azərbaycanın yəni asan xidmətin təşəbbüsü ilə yaradılmış dövlət xidmətləri sahəsində ilk ixtisaslaşdırılmış beynəlxalq təşkilatdır. Və 10 ölkə ora qoşulubdur. Hal-hazırda onların həmin ölkələrdə bu asosiasiyanın nizamnaməsinin ratifikasiyası hüquqi prosedurları gedir. 20-ci ildə bütün dünyanı bu pandemiya apardığına görə bu da öz aktuallığını biraz itirməli oldu bu məsələlər. Amma indi artıq yenidən aktivləşibdir. Əlaqələrimiz bərpa olunur və bu asosiasiya artıq özü də ASAN adlanır asosiasiyanın adı da. Belə deyə, asan sözü artıq bizim milli leksikonumuzdan beynəlxalq terminoloji bir ifadəyə çevrilməkdədir. Və Azərbaycan olaraq bu da bizim uğurumuzdur. Eyni zamanda 15 ölkə və beynəlxalq təşkilatla qarşılıqlı müqavilələrimiz var ki, o ölkələrdə və beynəlxalq təşkilatla üzv olan ölkələrdə asan modelinin qurulması. Əfqanistanda artıq 3 asan xidmət fəaliyyətdədir. Özbəkistanda fəaliyyətdədir, biz onlara dəstək göstəririk. İndoneziyada bu proses gedir. Türkiyə ilə 20-ci ilin əvvəlində sazişimiz oldu, bu istiqamətdə iş gedir. Montenegro, Mərakeş, Uganda, digər ölkələrdə də yəni proses gedir. 20-ci ilin yaratdığı çətinliklərdən biraz
səngimişdi bu məsələ, amma yenidən aktuallaşıbdır və biz yeni-yeni ölkələrdə yeni Azərbaycan təcrübəsinin tətbiqini şahidi olacaq. Ülvi müəllim, son olaraq elektron hökumətlə bağlı da istəyərdim sizin fikirlərinizi bilək. Bu sahədə vəziyyət necədir? Bilirəm ki, elektron hökumət portalı artıq 3 ildir fəaliyyət göstərir. Bəli. Elektron hökumət bizim artıq 3 ildir ki, Cənab Prezidentin tapşırığı ilə asan xidmətə həvalə olunubdur və çox sürətli bir inkişaf yolu keçibdir. Pandemiyanın yaratdığı çətinliklər var və bir də pandemiyanın yaratdığı imkanlar var ki, onları fürsətə, o fürsətlər var ki, onu imkana çevirməyi elektron hökumət sayəsində biz edə bildik. Bilirsiniz, bütün görüşlər, xidmətlər, xidmət sektoru, bütün bunlar hamısı onlayn rejimə keçdilər və bu da elektron xidmətlərdən istifadənin vacibliyini artırdı və biz elektron hökumət portalının həm də MyGov mobil aplikasiyasını yaratdı. Bugün istənilən vətəndaş telefonuna yükləyib, oradan özünün dövlət orqanlarında olan sənədlərini, məlumatlarını izləyə bilər, harası məlumat göndərə bilər, müxtəlif elektron xidmətlər ala bilər, hansı ki 500 mindən çox artıq istifadəçisi var. Bu elektron hökumət portalının, MyGov portalının asan login dediyimiz, yəni dövlət orqanlarının informasiya sistemlərinin bir vahid giriş sistemi quruldu ki, 1 milyon 700 mindən çox istifadəçisi var onun. Ümumiyyətlə elektron hökumət portalında 2 milyona yaxın istifadəçi var və nəzərə alsaq ki, təqribən sosial şəbəkə istifadəçilərimizin sayı 3 milyon, 4 milyon civarındadır. Evet. Yəni elektron xidmətlərdən də istifadə edənlər sosial şəbəkəyə də istifadəçiləri təqribən eyni olmalı. Onların 60%-ni tam əhatə edibdir xidmətlər görülür. Yəni bu istiqamətdə çox böyük uğurlar əldə etdik. Hal-hazırda 40-dan çox dövlət əhəmiyyətli elektron hökumət sistemlərinin həm yaradılması, həm də təkmilləşdirilməsi işini biz aparırıq. Bu elektron kənd təsərrüfatı, elektron satın alma, elektron lisenziya, asan viza və çox bir çox deməli elektron su balansı sistemi, bir çox sistemlər var ki, onlar elektron hökumət mərkəzi tərəfindən idarə olunur, yaradılıbdır və hal-hazırda idarə olunur. Təşəkkür edirəm Ülvi müəllim, ətraflı geniş müsahibə verdiyiniz üçün. Xatırladım ki, qonağımız Azərbaycan Respublikası Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev idi. Hələlik.